Nə ağır məhbəsin var imiş səni. Qurumur niskili yaş divarları. Qıfılı qapanır, açılmır yəqin. Zindanı əbədi vəfadarların. Qubarlı qəlbinin sakini mənəm. Hər yetən oxumaz onu üzündən. Vüsalın yerinə dadlı cəhənnəm. Nə acı ağlar uddu gözündən. Açı bəl çatmaza qanad uçurdum. Vüsalın istədim. Dərdini aldım. Miranə köylünün gözün açırdım. Dönüb göz yaşına. Asılı qaldım. Təlaşlı baxışın məni sormasın. Qədəmin uzaqdır. Gec yetişərəm. Gözünə deginən özün yormasın. Gözünə deginən özün yormasın. Qırpmasın kipriyim. Özüm düşərəm.